istəyirəm qardaşım, bir dənə zəhmət olsa saatı deyə bilərsiniz. İftarın vaxtını bir biz keçib yoxsa keçib, üzrə sayın. Çox sağ olun, Allah razı olsun. Narahat eləmək istəmərəm. Hə, elə bir dəqiqə qalın. Abi sən ondan at. Ondan atasın, bitlər. Hə. O zaman mənim ümumiyyət. Yox, çox sağ olun. Gel, oradan gəl. Yox, valla, valla, çox sağ olun. Çox sağ olun, Allah razı olsun. Sən geçək bundan yedən də ondan nəzə oyaq. Yox, yox, çox sağ olun, Allah razı olsun. Deməyiniz bəs edin, valla. Yox, gedək ondan. Valla, çox sağ olun, Allah razı olsun. Ondan nəzə oyaq. Yox, problem deyil, orucunu atsan bəs edin. Üzr istəyirəm qardaşım, saatı deyə bilərsiniz zəhmət olmasa. İftarın vaxtına görə soruşuram. 8-ə qaldı, ay, qutar bir restoranla. Sofsun. Çox sağ olun, Allah razı olsun. Çox sağ olun, Allah razı olsun. Saatı deyə bilərsiniz, yəni iftarın vaxtına görə. Yox, çox sağ olun, Allah razı olsun. Vallahi. İftarım məndən də, Allah razı olsun. Yox, narahat eləmək istəmirəm. Heç bir narahat eləmək. Yox, yox, çox sağ olun. Qardaş, valla, əziyyət çəkin. Gəl, heç bir əziyyət yox, mən xoşum olur. Yox, yox, istəmərəm, eyni narahat eləyim. Eyni mən xoşum, hə? Allah qəbul eləsin, eyni almış qədər oldu. Reaksiyanız üçün çox sağ olun, qardaş. Bu, Azərbaycan Televiziyasının sosial eksperimentidir. Hə? Kameralarımız çəkir oradan. Azərbaycan Televiziyasının sosial eksperimentidir. Reaksiyanız. Çox sağ olun.